Salamlar, hər birinizi kanalımda xoş gördük. Bugün sizler için dadından doymayacağınız çox ləzzətli bir yemək resepti paylaşacağım. Keçək yeməğimizin hazırlanmasına. 1 ədəd soğanı xırda şəkildə doğrayırıq. 400 qram qabığını soyub təmizlədiyim göbələyi yarım ay şəklində doğrayırıq. 1 ədəd döş ətini xırda kub şəklində doğrayırıq. Yüz qram parmezan pendirini sütgəzin xırda gözündən keçirdirik. Tavaya kərə yağı əlavə edib, üzərinə doğradığımız soğanı və 2 diş sarımsaq əlavə edib, yaxşıca qovururuq. Soğanın rəngi dəyişdikdən sonra üzərinə doğradığımız döş ətini əlavə edib biraz qovururuq. Daha sonra doğradığımız göbələkləri əlavə edib üzərinə biraz duz, istiot əlavə edib göbələyin suyu çəkilənədək bişiririk. Göbələyin suyu tam çəkildikdən sonra üzərinə 200 qram qaymaq və makaronları əlavə edib qarışdırırıq. Daha sonra üzərinə çıxana qədər su əlavə edib vam odda makaronlar pişənədək bişiririk. Makaron bişdikdən sonra üzərinə sürtkəcdən keçirdiyimiz parmezan pendirini əlavə edib qarışdırırıq. Bu qədər yeməğimiz hazırdır. Mən servis edərkən üzərinə biraz da pendir əlavə etdim. Siz də mütləq hazırlayın. İnanın ki, dadından doymayacaqsınız. Hazırlayacaq olan hər kəsə nuş olsun. Kanalıma abunə olmağı, bəyənməyi unutmayın. Yeni videolarda görüşmək üzərə.